Bizim 10 aylık faaliyetimiz Azerbaycan'a 5 milyon arasında var. 36 teşkilatımız, grubumuz faaliyet gösteriyor. Ona göre ki bazı rayon teşkilatları birlik olmasın. Yani regiona, 3 rayon birleşerek regiona. Misal için Nevzat, Saryan, Şirin, Kürdəmir, Zərdar, Akşin. Beləliklə 27 rayon təşkilatlarımız var. Bütün təşkilatlarımız, sədrlərim var. Elə təşkilatımız var. 2, 3, 5 nəfərdən ibarətdir. Əksər təşkilatlarımız 10 nəfərdən yuxarı. Bunu məlumat üçün nəzərinizə çatdırmaq biləsiniz. Bu gündə nəzərdə tutmuşuq ki, təşkilatımızın 10 ayı qeyd edək. Bu gün münasibətilə hər birinizə salam deyirəm, hər birinizə uğurlar, xoş günlər, bu günləri xoş istirahatlar. Çox sağ olun. Mən hörmətlə birliyin sədri, idarə heyətinin sədri, bir də nəzərdə çatdırım. İdarə heyətimizin üzvləri 17 nəfərdən ibarətdir. Hər axşam saat 9-da bizim fəaliyyətimiz qurtarandan sonra 10-11 arasına qədər idarə heyətində müəyyən məsələləri müzakirə edir. Yəni bizim idarə etməmiz kollektiv şəklində. Mən tək öz başına idarə edirəm. Mən hər kəsin fikirlərini dinləyirəm. Seçimlerde hamısı idare heyeti tarafından insanlara. Bazı Facebook sayfalarında görürsen yazınlar ki diktator, o diktatoru yok. Herkes tam. 72 Facebook sayfamız var. Bütün rayonların Facebook sayfası ayrı ayrı. Paylaşım eriyandadır. Bütün sayfaları ben paylaşım eriyorum. Sizin de her birinizin öz rayonunuzu Facebook sayfası var. Böyük hərflərdən yazılır. Məsələn, Xətai rayon Könüllü İctimai Nəzarət Təşkilatı. İnəqədi rayon Könüllü. Girib baxa bilərsiniz. Elə rast gəlir Facebook ünumi sayfası oradan istifadə edə bilərsiniz. Paylaşımlarımız da başqalarının paylaşımını paylaşmıyor. Özümüzün olsun. Biz